Amerikanın Austin şəhərində qaynar su ilə bağlı bildiriş yayılıb. İctimai kommunal xidmət bütün müştərilərdən suyu içməzdən və ya onunla yemək bişirməzdən əvvəl ən azı 2 dəqiqə qaynatmağı xahiş edib. Suyun orqanizmə təsiri ilə bağlı Səhiyyə televiziyasının qonağı olan Bioloji Təbabət Klinikasının həkimi fitoterapevt Əli Zərbalıyev bildirib. Suyu çiğ də içmək olar, qaynadıb da içmək olar. Əlbəttə ki, biz suyun keyfiyyətinə baxmalıyıq. Hər suyu çiğ içmək olmaz. Filtrdən keçən suyu biz çiğ içə bilərik, bir təhlükəsi yoxdur. Amma yenə də biz suyu qaynadıb içsək daha da yaxşı olar. Digər içkiləri də içə bilərik. İçki dediyim zaman meyvə şirələri nəzərdə tuturam. Meyvə, tərəvəz şirələri həm içində su var, həm də mikro makroelementlər, vitaminlər var. İçsək daha da yaxşı olar, daha da sağlam olarıq. Qaynadılmış suyun orqanizmimizə faydaları hər birimizə maraqlıdır. Bununla bağlı da fitoterapevt fikirlərini bildirib. Qaynadılmış suyun da öz xeyri var, çiğ suyun da öz xeyri var. Qaynadılmış suyun xeyri odur ki, səhər tezdən ac qarına 2 stakan qaynadılmış ılıq su içsək, bizim metabolizmimiz sürətlənəcək, bizim qaraciyərimiz təmizlənəcək, bağırsaqlarımız təmizlənəcək. Niyə? Çünki qaynadılmış suyun tərkibində qaynadılmamış sudan fərqli olaraq cotluq yoxdur və kalsium, maqnium duzları ilə yüklənmə yoxdur. Ona görə o suyu bizim bədənimiz daha yüngül mənimsəyir və bizim bədənimizə daha yaxşı təsir göstərir. Tədqiqatlar əsasında da sübut olunub ki, sağlam bir bədənin mövcud olmağı üçün gündə 2-3 litr su içməyə ehtiyac var.